Avropada o demokratiya təqdim etdikləri kimi deyil və etirazlar artıq bütün şəhərlərə yayılıb və fermerlər də daxil olmaqla mütəmadi orada hansısa qanunların o əhalinin, xalqın rifah halına yönəlməyən qanunlara qarşı etirazlar keçirilir. Parisdəki etirazlar artıq bizim adət etdiyimiz, öyrəşdiyimiz haldır. Çünki hər ay demək olar ki, hansısa problemlə bağlı orada etirazlar olur. Etirazlarda Paris'in müvafiq strukturlarının, dövlət qurumlarının təziqlərini biz görürük, həbsləri görürük. Polis tərəfindən, Paris polisi tərəfindən necə fransızlar da daxil olmaqla o şəhərdə yaşayan miqrantlara hücum olunduğunu, döyüldüklərini, təhqir olunduqlarını, dəri rənginə görə qınandıqlarını, eyni zamanda bəzi hallarda isə qətlə yetirildiklərini görürük. Bunlara şahidlik edirik. Bəs əslində Fransada daxil olmaqla Avropada nələr baş verir? İndi bizim Paris'dən birbaşa bağlantımız var və araşdırmaçı Sebastian Barıkin bizimlə birbaşa bağlantıdadır. Sebastian, доброе утро. Спасибо за ваше время. Да не за что. Себастьян, мы уже посмотрели сюжет про сюжеты из Эдины, Франсада в Мятле Европада пошвырен хадиселеры. Gördünüz ve ben sizin fikrinizi almak istedim. Ümumiyyətlə siz hazırda orada baş verenler hakkında neler düşünürsünüz ve əhali tam olarak ne istiyor? Смотрите, исторически на самом деле Belə deyə bilərəm ki, tarixi dövrlərdən bu tərəfə oradakı hadiseler həmişə bu şekilde tüyan edib. Son hadiseleri nəzərə alsaq, belə deyə bilərəm ki, Fransada baş verən etirazlar yolların bağlanmasına, ümumiyyətlə infrastrukturun sıradan çıxmasına və ümumiyyətlə Fransaya xas olan tarixi adımların təkrarlandığını görürük. Yəni tarix təkrarlanır mən deyə bilərəm. Belə deyərdim ki, Fransada mövcud olan fermer təsərrüfatı, fermerlərin infrastrukturu olduqca yəni kiçik bir sahə sayılır və ona görə də onlar məncə fermerləri tam olaraq ciddiyə almırlar. Amma son baş verən hadisələrdə fermerlər sübut etdilər ki, onlara yəni yuxarıdan aşağı baxmaq lazım deyil və əksinə onların haqlarını qorumaq lazımdır. Nəyə görə protestlər, etirazlar hazırda reallaşır? Çünki burada əsas mövzu qiymətlə əlaqədardır. Çünki mən belə düşünürəm ki, fermerlər öz istehsal etdiyi məhsulları distributorlar, yəni satışçılarla, toptan satış yerləri ilə düzgün şəkildə danışıqlara apara bilmirlər və ya onlar bir-birlərini başa düşə bilmirlər və onlar da öz əməklərinin qarşılığı olaraq artıq həm dövlətə, həm də ki, ümumilikdə öz əziyyətlərinin qarşılığını almaq üçün bu cür adımlar atırlar və bu da təbii ki, etirazlara çevrilir. Təbii ki, burada bir çox faktorlar da artıq öz sözündəyir və fermerlərin etirazına da haq vermək mümkündür. Çünki iqlim dəyişiklikləri bilirsiniz ki, Fransada yağışların yağmaması nəticəsində fermerlərin infrastrukturlarına dəyən zərərlər və onların bu yay mövsümü ərəfəsində görməli olduqları işləri biraz da çətinləşdirir və bu da artıq onların bar toplama zamanı satmaq istədikləri hər hansısa bir məhsulun iqtisadi baxımından onların ciblərinə daha ucuz gəldiyinə görə məhz bu cür etirazların təkanına çevrilir. Təbii ki, fermerlərdən başqa da burada nəqliyyat baxımından, təhsil baxımından da bəzi etirazlar keçirilir. Важных забастовок во Франции в этом году.
Təbii ki, bunun da bunu çıxmaq şərtilə demək olar ki, bir çox başqa ixtişaşlarda Fransa ərazisində mövcud olmuşdu bu illər ərzində. Sebastian, вы затронули тему Siz про çok önemli bir məqama toxundunuz, Sebastian. Siz hətta dediniz ki, sadəcə fermerlər deyil və digər qurumlarda yəni etirazlar keçirə bilirlər. Siz də qeyd etdiyiniz kimi il boyu burada təbii ki, digər etirazlar da ola bilər. Və burada təbii ki, əsas rolu miqrantlar oynayır. Əsasən də o insanlar ki, hansılar ki, Fransaya artıq köç ediblər, Afrikadan gələn insanlar, onlarla nə baş verəcək? Çünki onlar hər zaman deyirdilər ki, Fransa hər zaman miqrantlara çox yaxşı baxır, onların haqlarını qoruyur və onların haqları fransızlara bərabərdir və hazırda miqrantlarla olan vəziyyət nə yerdədir? Mən əslində deməzdim ki, miqrantlara çox pis şəkildə baxırlar, çünki hazırda Fransa miqrantlara viza dəstəyi verməkdə davam edir. Amma burada başqa bir məqamlarda dayanır təbii ki. Bu belə budur, yəni Fransa hökumətinin belə bir addım atması təbii ki burada miqrantların sayını çoxaldacaq, çünki onlara viza dəstəyi verirlər. Və belə bir şey də deyə bilərdim ki, əslində miqrantlar o dərəcədə də mitinglərlə əlaqədar adlarını bir sırada çəkə bilmərəm, çünki düşünmürəm ki, onların burada hər hansısa bir rolu var. Çünki və onlara etiraz da etməzlər, çünki miqrantların iş tapması olduqca çətindir, nəinki yerli sakinlər, fermerlər, müəllimlər, təhsil işçiləri və ona görə də düşünmürəm ki, miqrantlar hər hansısa bir boykot və ya protestlər edə bilərlər bununla bağlı, çünki onlar bundan hər zaman olduğu kimi qorxurlar və onlar yerli əhaliyə inteqrasiya olaraq əksinə onlarla ayaqlaşmağa və onlara yaradılan fürsətlərdən doğru şəkildə istifadə etməyə çalışırlar. Yəni, mən düşünmürəm ki, bu üsyanların səbəbi məhz miqrantlardır. Sebastian, а как вы думаете? Вот я помню. Sebastian, siz necə düşünürsünüz? Mən yadımdadır ki, miqrantlarla əlaqədar bir problem yaranmışdı və Fransada bir qaradərili, mərakeşli bir polisin uşağın polis tərəfindən öldürülməsi faktı olmuşdu və bu zaman təbii ki, miqrantlar da bu mitinglərdə iştirak etmişdilər. Çünki beynəlxalq media hazırda bunu müzakirə edir ki, məhz bu miqrasiya üsyanının, xaosunun yaranmasında təbii ki, Avropa İttifaqı bir çox sualları özünə də verir ki, necə oldu? Siz bu haqqında nə düşünürsünüz? Fransa hakimiyyəti həqiqətən də Avropa Şurasından bu miqrasiyada işləri ilə əlaqədar hər hansı bir rolu varmı yoxsa yox? Təbii ki, mən indi sizə bir şey də deyərdim ki, bu fermerlərin əsas xaos yaratmalarının əsas səbəblərindən biri də bayaq biz sizinlə sadaladığımız kimi, elə sizin də vurguladığınız kimi vəfa Avropa Birliyinin daxilində olan qərarlara ayaqlaşmasıdır Fransanın, çünki bilirsiniz ki, burada bəzi standartlar mövcuddur ki, Avropa ölkələri hər biri bu standartları yerinə yetirmək məcburiyyətindədirlər və əgər ki, bu fermerlərin də etirazlarını nəzərə alsaq təbii ki, mən bunu deyə bilərəm ki, Fransada onun qarşısına qoyulan qanunları əməl etməyə çalışır və bu qərarlarda etirazçıların qanunlarına belə deyim, uyğun deyil və ona görə də burada tez-tez belə bir hadisələr baş verir.
Но Франция считает, что ей надо как-то больше развивать эту индустриальную продукцию. Tabii ki burada artık bazı meseleler artık Fransa'nın öz boyuna kalan meselelerdir. Çünkü Fransa'nın özüne göre de bir stratejisi ve ilerlettiği siyaset hattı var. Ve tabii ki kıymetlerin de məhsulların da kıymetlerini değerlendirmek, onların alışveriş mevzusunda veya ümumiyyətlə iqtisadi baxımından təmzimləmək bütün sahələrdə olduğu kimi elə fermerlərdə veya bir çox diğer produksiya sahəsində də öz təkanlarını verə bilər, amma ən çox təbii ki burada zərər görən tərəflərdən biri də məhz fermerlərdir və mən düşünürəm ki, eləməsə ona görə də fermerlər ən çox bu cür üsyanlar, xaos yaradır, daha doğrusu ölkə ərazisində. Особенно там с продукцией, ну, взять там Польшу. В Польше тоже производит много мяса. Təbii ki, bu söhbət sadəcə Fransadan getmir. Yəni, bir çox Avropa ölkələrinə baxdığımız zaman biz görə bilərik ki, onların bəzilərinin iqtisadi cəhətdən zəif düşməsi o ölkələrdə də xaosların, üsyanların, etirazların baş verməsi mövcuddur. Amma sadəcə orada nədənsə dövlət bunu daha səssiz şəkildə kontrol edə bilir. Amma Fransada əksinə hər şey tamamen farklıdır. Orada baş veren her hansısa bir etirazlar geniş miqyasda olurlar. Təbii ki, Fransız fermerlərində burada başqa bir nüansları da olur ki, onlara güzəşliklər olunur. Və təbii ki, burada dövlət artıq onlarla söhbətlər aparmalı, onları başa salmalı və по уменьшению производительности мелких фермеров во Франции он будет идти. Ve bu da təbii ki məhsuldarlığın azalmasına da gətirib çıxara bilər. Sebastian, təşəkkür edirəm sizin vaxtınıza görə. Bizim suallarımızı cavablandırdığınız üçün sizə təşəkkür edirəm. Sağ olun.